Azərbaycan ordusunun cəbhədə kazandığı sayısız hesabsız qələbə və bu uğurların ardıcıllığı Ermənistanın baş naziri Nikol Paşinyanı və onun hükümətini ciddi şəkildə sarsıdı. Qarabağ Ermənistandır, nöqtə kimi cəfəng fikirləri səsləndirən Paşinyanın deyəsən ağlı başına gəlib Qarabağın Ermənistana aid olmadığını və heç zaman bu ölkənin ərazisinə daxil edilmədiyini nəhayət ki, dərk edib. Onu da dərk edib ki, tezliklə Azərbaycan torpaqları Ermənistanın işğalçı silahlı birləşmələrindən son qarşına qədər azad ediləcək. Paşinyan Əl Cəzirə kanalına müsahibəsində bildirib ki, Qarabağ Ermənistan ərazisi deyil. Müxbirin tutarlı sualları qarşısında aciz duruma düşən Paşinyan nəhayət ki, Qarabağ Ermənistandır nöqtə fikrinin tam əksini söyləyərək Qarabağın Ermənistan ərazisi olmadığını etiraf edib. 100 milyonlarla tamaşaçı auditoriyasına sahib olan Əl Cəzirənin efirində Paşinyanın belə bir etirafda bulunmasını şərh edən ekspertlər hesab edirlər ki, Paşinyan Azərbaycan ordusunun gücünü dərk etdiyi üçün onun artıq etiraf etməkdən başqa çarəsi qalmayıb. Ekspertlərin fikrincə artıq Paşinyana həm beynəlxalq aləmdən, həm də daxildən ciddi təzyiqlər var və ondan işğalçılıq siyasətindən əl çəkməsi tələb olunur. Tarixçi analitik adı Gözəl Məmmədov Bakı xəbərə bildirib ki, Paşinyan qeyri-ciddi bir adamdır və onun vaxtı ilə səsləndirdiyi Qarabağ Ermənistandır nöqtə fikri də erməni auditoriyasına hesablanmışdır. Artıq beynəlxalq aləmdə və ölkə daxilində dayaqlarını itirən Paşinyanın beynəlxalq auditoriyaya bu cür etiraf etməsi onun özünü sudan duru çıxarması anlamına gəlir. Paşinyanın Əl Cəziriyyə müsahibəsində Dağlıq Qarabağın Ermənistan ərazisi olmadığını etiraf etməsi onu göstərir ki, artıq dünyaya yalan danışa bilmir. Daha doğrusu, beynəlxalq aləm artıq onun ağıllarına inanmır. Çünki bütün dünya Dağlıq Qarabağın Azərbaycan ərazisi olduğunu yaxşı bilir və Dağlıq Qarabağ bütün beynəlxalq sənədlərdə Azərbaycanın ayrılmaz tərkib hissəsi olaraq tanınır. Paşinyana qarşı güclü təzyiqlər var. Onun Qarabağ Ermənistandır nöqtə bəyanatından sonra bütün bu proseslər başladı. Əslində biz Paşinyandan danışırıq, amma onun psixoloji portreti ilə tanış olmamışıq. Ümumiyyətlə, bu kimdir və özündə nəyi tərənnüm edir? Nikol Paşinyan həyatına, keçmişinə baxdıqda görürük ki, onun həyatı başdan-başa ziddiyyətlərlə doludur. Zaman-zaman şantaja, şər böhtana əl atmaq, öz fikrindən geri çəkilmək, əvvəlki mövqeyini inkar etmək, özünə etdiyi hərəkətlərin hesabatını verməmək Paşinyanın qeyri-ciddi xarakterindən irəli gələn məsələlərdir. Paşinyan hərbi xidmətdə də olmayıb. O vaxt hərbi komissiya onu qeyri-adekvat bir adam kimi hərbi xidmətə cəlb etməyib. Bu isə onun xəstəlik diaqnozudur. Bu psixoloji diaqnozuna görə də onu əsgərliyə aparmayıblar. Adıgözəl Məmmədov əlavə edib ki, Paşinyan hükuməti bir dəfəlik Dağlıq Qarabağ iddiasından əl çəkməli və öz separatçı silahlı birləşmələrini bizim torpaqlardan çıxarmalıdır. Və bir halda ki, Paşinyan Dağlıq Qarabağın Ermənistan ərazisi olmadığını etiraf edirsə, o zaman işğalçı silahlı birləşmələrini də çəkib aparmalıdır.